Məlum olduğu kimi, oktyabrın 13-də Bakıda yük maşını və sərnişin avtobusunun iştirakı ilə baş verən dəhşətli qəza zamanı ölən 5 nəfərdən 4-ü yol kənarında dayanan şəxslər olub. Qafqaz Info faciəvi qəzada ölən 5 nəfərdən biri İlham Aslanov barədə bəzi məlumatları əldə edib. İlham Aslanov Gədəbəydən olsa da, ailəsi ilə birlikdə Bakıda məskunlaşıb. 2 il öncə ailə həyatı quran İlhamın bu evlilikdə Yusuf adlı oğlu dünyaya gəlib. Məlumata görə İlham Aslanov fəhlə kimi çalışırmış. Hadisənin baş verdiyi gün elə bu məqsədlə səhər saatlarında evdən çıxıb. İş burasındadır ki, həmin gün İlhamın iş günü olmayıb. Sadəcə iş yoldaşı İlhamdan onun üçün 3 gün əvəz etməsini xahiş edib. İlham da əlavə gəlirə görə bu xahişlə razılaşıb. Allah rəhmət eləsin, Allah ailəsinə, yaxınlarına səbir versin.